İşte. Gördüm, qəşəngdir. Yaxşı, hə? Bugün bu birisini də etkiləmişəm, qəşəng olur. O da qəşəngdir. Sən efendim, qəşəng, hə? Mən də yaxşıyam. Tək sən. Yaxşı, hə? Qəşəng, əla. Nə sual vermişdiniz burada? Kaç dil biliyorum? Azərbaycan, Rus, İngiliz, Türk də sayılırsa 4. Nənə deyəndə ki, düşərsən, yaxşı olun həmişə. Çox güzəlsin, təşəkkürlər. Canlı onda hamını yola verəm. Yo, bir siz necə, burada güzgü var. Çerez güzgü gördüm deyən nəyə göstərirsən. Səsin iki dəfə təkrarlar. Oydu, necə? Yola vermədim, gördüm yəni. Gözlərinizin rəngi çox son, təşəkkürlər. Səsim iki dəfə gəlir. Elədirsə bağlayım, təzdən açım canını. Sən nə tatlısın, öylə. Çox sağ olun, təşəkkür edirəm. Bəs də aydın. Xeyr, hənki iki dəfə təkrarlar. Yo. Niyə duyum bu problemi? Linzada gözün deyil, öz gözlərimdə. Yox, yaxşıdır səs. Çox sağ olun, təşəkkürlər. Mənə takib atın bomba kimi, eynən. Yola verəndə yaxşı gözün ama. Yola verin de yaxşı. Nə danışırsınız siz? Təkrarlanmır. Aha, əla. Sən bu donmasa mənə takib atın. Tatlı və güzəl. Təşəkkür edirəm. Соболезнования. Чему это? Сами адвы сошмадых. Титтан. Это джохту я не язмава. Келесек халу. Бран тюльмене севсаланар бар. Дестлар бар, йохса. Йо, йохту, 16 практика баштайджак. Canımız, kardeşimiz Azərbaycana selam olsun, tatlım. Sizə də salam. Üç dildə danışırsan, maşallah. Maşallah gününüz. Yaxşıdır ki. Eynən, hə? Dərs uşa yoxdur, bitti. Şarkı yoxmu? Olsun mu? Ayla'dan ne istersen. Ayla'dan bir şey istemiyorum. Çok şirin diye. Öyle darıkmışam. İngiliz. Dört de bilirsen. Yani. Dört olsun mu? Olsun. O şey teması da, tort olsun, nə bilim, nə olsun. Təyin edir yeri, özünüz, yoxsa özünüz. Yox, özləri təyin edir. Hansısa məktəblərdir. 4-5 məktəb var, hansı ki, Bakı dövləti olaraq göndərir də uşaqlara. İndi bizim situasiyada. Hello. Babayev, çox sağ ol. Türk dilini bir çoxumuz dizilərə borcluyuq. Eynən. Where are you from? Turn. From oxuyuram. Toru. Öz dilimizdə danışdıq. Əla, nə şirinsən. Çox sağ olun. Təşəkkürlər. How are you? I'm fine. Thank you. And you? Biz də özümüz seçirik. Ona görə soruşdum. Ay, da necə əla. Hardadır ki, siz deyilə. Salam, Magda. Necəsən? How are you? I'm fine. Sən necəsən? Oyuda. Çox yaxşı deyə özünüz seçirsizsən. Möhtəşəm bir şeydir. Bizdə yox, bizdə özləri deyir. Ora gedin, bura gedin. Salam. Hello, ye. Hello. Sən bugün gözəl görünürsən. Təşəkkür edirəm, Magda. Çox sağ ol.
nə? Bürcünüz nədir? Bürcüm, balıq bürcüm. Sizin bürcünüz nədir? Why you didn't answer my question? Görürsən nə sual verir, qalq yuxarı görək. Student, yes, ondan. Haradasan az? Az, az mı? Şir. Əla. Şir idisə deməli, hara düşür, hansı aya düşür? İyul, avqust. Necəsən gözəl, yaxşıyam. Sən necəsən? Bu spövdəlit vəpros. Aynən. Bugün nə edirsən? Heç nə. Yəni, belə. Benim burcum buğa, yəqin ki. Qız. May ayı. Hə. May ayı əkizlər deyildi. Hə, yəqin ki, əkizlərdən öncə buğadır, düzdür. Sevginiz var. Yox, öyle bir şey. Стрелец хорошо. Неплохо. Mən izləməsən, hər zaman dəstəkləyəcəm. Təşəkkürlər, çox sağ olun. Babayev, sağ ol. Kim nə edəcək 14 fevralda? Gəlin, biraz bundan da aşaq. Kim yenə sap olaraq girir? Bugün evdəyəm. Nə gözəl. Ox atansan. Yatacam. Eynən. Mən də. O xatan deyiləm. Balıq bürcəm. İnstagrama baxarız. Tamam. Edit mən. 14 fevral o nədir? Paydu. Trenirovka işlə. Gözəl otağınız var. Təşəkkürlər. Çox sağ olmaqda. Red Rose. Çox sağ olun. Pəydu na treniravku, işsə. Vidima, hamı sap girir. Olmaz. Olmazmış.